Proqramımızın bu sayında stüdyamızın qonağı var. Qonağımız isə 3 nömrəli məktəbin təlim-tərbiyə işləri üzrə müavini Könül Hüseynovadır. Könül xanım, xoş gəlmisiniz stüdyamıza. İstərdik ki, son dövrlər, ümumiyyətlə əvvəlki dövrlərdə də məktəblərdə açıq dərslər keçirilirdi. İndi isə onların belə deyək, adı bir qədər dəyişərək nümunəvi dərslər adı ilə, yəni belə deyək, bəli, həyata keçirilir. Mən bilmək istəyirəm, bunların arasında fərqlər nədir? Ümumiyyətlə, bu dərslər bütün siniflərdə keçirilir, yoxsa belə ibtidai siniflərdə təşkil olunur? Hələ Sovet İttifaqı dövründən açıq dərslər təşkil olunurdu məktəblərdə, ümumi təhsil məktəblərində. Hal-hazırda bu dərs adı nümunəvi dərs adı ilə adlandırılır. Demək, tədris ilinin əvvəlində fəaliyyət planına daxil edilməklə hər bir ümumi təhsil məktəbi rayon təhsil şöbələrinə qrafiklər verir. Həmin qrafiklər əsasında açıq dərslər, yəni nümunəvi dərslər təşkil edilir müəyyən vaxtlar verilməklə. Bu dərslərin təşkilində məktəb rəhbərliyinin və məktəbin metodik birləşmə rəhbərləri ilə məsləhətləşərək müəllimlər öz dərslərini təqdim edirlər. Ümumiyyətlə, nümunəvi dərslərin mahiyyəti nədən ibarətdir? Yəni, uşaqlara belə deyək, şagirdlərə hansı belə deyək, xeyir verir bu dərslər? Ümumiyyətlə, gəlin görək nümunəvi dərs nədir? Nümunəvi dərs deyəndə stajlı, yəni təcrübəsi çox olan, pedagoji stajı olan və pedagoji təcrübəsinin elementlərinin tətbiqini digər müəllimlərə özünün, belə deyək ki, metodik proqramlarını təbliğ etmək üçün, daha sonra öz pedagoji yeniliklərini nümayiş etdirmək üçün adlandırılan bir, keçirilən bir metodik tədbirdir. Nümunəvi dərs. Nümunəvi dərs zamanı müəllim özünün pedagoji stajı ərəfəsində, yəni bu müddətdə yeniliklərini, innovativ yeniliklərini, müasir dövrdə keçirilən bu təlim metodlarından istifadə etməklə nümunəvi dərslər təşkil edir. Və bu dərslərin təşkil edilməsində həm şagirdlərin, həm də digər fən müəllimlərinin, ümumiyyətlə həmin ixtisas müəllimlərinin, başqa məktəblərdən dəvət olunan müəllimlərin də, belə deyək ki, onların müzakirəsi ilə, onların müdaxilə etmirlər, daha doğrusu onlar müzakirə eləyərək daha yaxşı nəticə əldə etmələrinə gətirib çıxardır. Mənim, bir sualım da bu son dövrlər, belə deyək, gündəmi zəbt edən bir hadisələrlə bağlıdır. Belə ki, məktəblərdə bir çox negativ hallar baş verir. Şagirdlərin belə deyək, dərslərdə belə qeyri-etik hərəkətləri, partaları dağıtması, sinifdə qeyri-etik hərəkətlər, sözlər və yaxud müəllimlə savaşması. Bu kimi halların qarşısını almaq üçün ümumiyyətlə məktəblərdə hansı tədbirlər görür? O cümlədən sizin məktəbdə. Yəni bu məsələdə şagirdlərin mənəvi psixoloji hazırlığı üçün, təlim tərbiyələndirməsi üçün psixoloq köməyindən istifadə olunurmu? Bəli. Bizim məktəbdə də bir çox, demək olar, ümumi təhsil məktəblərində psixoloqların köməyinə hal-hazırda çox ehtiyac var. Yəni, hal-hazırki dövrdə bu sosial şəbəkələrdən də rast gəlirik ki, şagirdlərdə bir çox intihar halları olur, imtihan qabağı streslər olur. Bunların qarşısını almaq üçün psixoloqlar müəyyən görüşlər, seanslar təşkil edirlər. Məsələn, 11-ci sinif, 9-cu siniflərlə imtihan qabağı, imtihan stresinin qarşısını alması üçün tədbirlər görülür. Uşaqlarda yeni yetməlik yaş dövrü qabağı onlarla müəyyən söhbətlər aparılır. Ümumiyyətlə, bu psixoloqun sizdə xüsusi bir belə deyək, ştat kimi fəaliyyət göstərir? Yoxsa ümumiyyətlə, bütün siniflərdə psixoloji olaraq belə bir təlimlər keçirilir? Necə keçirir bu? Bütün siniflərə aid edilir. Psixoloq bir, bəli, hər bir məktəbin özünün psixoloqu vardır. Bizim məktəbdə də Əsədova Ofeliyadır psixoloqumuz və hər bir, demək olar, bu müdaxilə ediləsi olan şagirdlər var ki, onları sinif rəhbərləri tərəfindən məlumat verilir ki, məsələn, bu şagirdlərdə hər hansı bir psixoloji problem varsa, onunla söhbətlər aparılır. Amma müəyyən proqramlar, fəaliyyət proqramları əsasında da psixoloq öz işlərini yerinə yetirir. Ümumiyyətlə, bizdə, belə deyək, bizim mentalitetdə biraz psixoloqa biraz inam az olduğuna görə, yəni psixoloqların, yəni ümumiyyətlə, sizin məktəbdə də psixoloq, şagirdlərlə belə deyək, elə bir təmas qura bilibmi ki, yəni ona etibar eləsinlər, öz sirlərini ona bölə bilsinlər. Çünki bəzən şagirdlər, uşaqlar heç valideynlərin öz sirlərini demirlər və öz belə deyək, həm yaşıdlarına məsləhət alma. Bu da çox yanlışlara gətirib çıxarır. Çünki öz yaşıdları onlara hansı məsləhəti verə bilər ki, daha doğru məsləhət? Sirlərin nə dərəcədə verdiklərini onu deyə bilmərik. Amma mən inanıram ki, məsələn, bizim məktəbdə
psixologumuz sinflərin əsasən də yuxarı sinif şagirdləri ilə çox ünsiyyətdə olur və hətta onu koridorlarda görən zaman deyirlər ki, müəllim, gəlin bizlə bir söhbət aparın. Yəni onlara yaxşı təsir göstərdiyinə əminəm. Bu çox yaxşı haldır. Digər bir tərəfdən bəzən elə şagirdlər olur ki, qeyri-adekvat hərəkətlər edirlər, qeyri-etik sözlər işlədirlər. Ümumiyyətlə, belə deyək, davranış qaydalarını riayət edən bu şagirdlərə qarşı məktəblərdə, məsələn, əvvəllər SSR dövründə necə idi bu şagirdlərin sinifdə qalması və məktəbdən kənarlaşdırılması kimi belə deyək, qərarlar qəbul olunur. İndi necədir bu vəziyyət ümumiyyətlə məktəblərdə? Belə hallara qarşı hansı tədbirlər görülür? Hal-hazırda belə deyil. Yəni, təbii ki, valideyn məlumatlandırılır ilk öncə və psixoloqun dəstəyi ilə də həmin şagirdi çalışırıq ki, biz o hərəkətlərindən əl çəksin. Yəni, bu da valideynin köməyindən də, əsas da valideynin köməyindən və məktəb rəhbərliyi, psixologun, uşaq birliyinin köməyindən biz bunu yerinə yetirməyə çalışırıq. Çünki bəzən olur ki, hətta belə deyək, valideynlər də öz uşaqlarının belə deyək, tərəfini saxlayırlar ki, yox, mənim evladım eləməz, amma fakt olaraq yəni, bu kimi hallar olur. Bizim işimizin çətinliyi də odur ki, siz vurguladığınız kimi biz təkcə şagirdlərlə yox, valideynlərlə də çalışmalıyıq. Ki həmin valideynləri də ən azından bu belə deyək də psixoloqun seanslarından keçsin ki, yəni onlar da şagirdlərinə necə rəftar edəcəklərini öyrənsinlər. Bunun üçün də valideyn iclasları təşkil olunur məktəbimizdə və həmin valideyn iclaslarına biz psixoloqumuzu dəvət eləyirik və psixoloq həmin valideynləri məlumatlandırır ki, yeniyetməlik dövründə övladları ilə necə rəftar etməlidirlər, onlara necə məsləhət görməlidirlər. Bir də bəlkə də şagirdləri ümumiyyətlə valideynlər də ən çox maraqlandıran məsələlərdən biri də son zənglə bağlıdır. Bildiyimiz kimi artıq pandemi ilə bağlı 2020-ci ildə də son zəng keçirilmədi. Ötən ildə çox belə qısa belə qapalı şəraitdə keçirildi. Bu illər necə olacaq? Son zəng, əvvəlki son zəngləri, əvvəlki şan şöhrət son zənglər görə biləcəyik. Bəli, güman edilir ki, əvvəlki ənənəvi son zəng kimi təşkil edəcəyik inşallah. Buna bağlı yəni hazırlıq prosesi gedir məktəbinizdə? Bəli, şagirdlərimizdə aktivləşmə var. Onlar müəyyən rəqslərə, müəyyən ssenarilər hazırlamaqla məşğuldurlar. Ümumiyyətlə, şagirdlərinizin belə deyək, dərsə davam etməyə, təhsilə marağı necədir? Yəni, bu il belə deyək, neçə nəfərin yəni, ali məktəblərə qəbulla bağlı nələr gözləntir, hansı gözləntiləriniz var? Ümumiyyətlə, bu respublikada bu il buraxılış imtihanlarında səviyyə nisbətən aşağı düşmüşdür. Bu da pandemiya dövrünə düşdüyünə görə bu ərəfədə şagirdlərin dərsə marağı nisbətən azalmışdır. Və ümid edirəm ki, gələcək növbəti illərdə bu nəticələr yüksələcək. Ümumiyyətlə, 11-ci siniflərdə buraxılış imtihanlarında 200-dən yuxarı bal toplayanlar 16% şagird vardır. Və bu eləcə də bütün rayonlara məxsusdur. Gələn növbəti illərdə bu nəticələrin faizini artırmağı ümid edirik. Ümumiyyətlə, bir müəllim kimi şagirdlərinizdə daha çox hansı sahələrə maraq belə deyək, sezirsiniz, görürsünüz ki, yəni şagirdlər ən çox bu sahələrə belə deyək, bu sahə üzrə təhsil almağa daha çox üstünlük verirlər. Bəzi sahələr isə belə deyək, geridə qalıb. Bunlar nə müşahidə edirsiniz? Mən qruplar üzrə qeyd edə bilərəm ki, 3-cü, 4-cü qrup üzrə, yəni burada ən çox humanitar fənlər də var və 4-cü qrup üzrə tibb üzrədir. Tibb, biologiya, kimya müəllimliyi, bir çox orada fakültələr var. Bu üzrə nisbətən say azdır. Ən çox 1-ci qruplar üzrə şagirdlər verirlər qəbul imtahanına işlərini və bu da daha belə deyək, aşağı ballı orada qruplar olduğu üçün, ixtisaslar olduğu üçün meyl daha çoxdur. Ümumiyyətlə, qızlar və oğlan arasında hansı fərq var? Əsasən, belə deyək, təhsil illərinin belə deyək, ilk dövrlərində qızların daha çox təhsilə meyilli olduğu görünür. Amma sonradan nəsə bu meyil bir qədər azalır və belə deyək, son nəticədə ali təhsilə, ali məktəblə qəbul olunanlar içərisində oğlanlar daha çox üstünlük təşkil edir. Bu kimi halların... Hal-hazırda elə deyil, yəni qızlar da yenə. Demək olar ki, sinifdə qızların da ali məktəbə qəbul istəkləri var və onlar da hazırlaşırlar, məşğul olurlar. Yəni, bunu bütün hamıya aid etmək olmaz. Ola bilər ki, müəyyən siniflərdə var ki, faiz nisbətləri ola bilər. Bu kimi hallar olur. Ümumiyyətlə, belə deyək, qızların təhsilə marağı ilə bağlı məlumatlandırma, belə deyək, təbliğat aparılırmı? Çünki biz bir sıra neqativ hallar görürük, yəni mediadakı, yəni qızlar təhsildən yayındırılır və çox vaxt, yəni deyək, ali təhsil almadan, məktəb bitirmədən, ailə qurmasına belə bu istiqamətə yönəldilir. Şagirdlərin özlərinin maraqları olur, yəni qızlarda maraq da var. Onlar qəbul olmaq istəyirlər ali məktəblərə. Onların valideynlərlə, biraz əvvəl dediyimiz kimi, psixoloqlar
söhbətlər aparır və bunun nəticəsində də biz bilirik ki, yəni onlar meyil yarada bilirik. Qızlarda da ali təhsil almalarına meyil yaradırıq. Mən sizə təşəkkür edirəm studiyamıza gəldiyinizə görə və təhsilinizdə, ümumiyyətlə işlərinizdə uğurlar arzulayıram. Qeyd edim ki, studiyamızın qonağı Yevlax şəhər 3 nömrəli məktəbinin təlim-tərbiyə işləri üzrə müavini Könül Hüseynova idi.